Şəmkirdə kütləvi zəhərlənmə faktı qeydə alınıb. Hadisə Şəmkir şəhərinin 20 yanvar küçəsində yerləşən dönərxanaların birində baş verib. Şəmkir rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə qida zəhərlənməsi şübhəsi ilə ümumilikdə 9 nəfərin gətirildiyi bildirilir. Təbibdən bildirilib ki, onların hər biri 3-11 yaş arasında az yaşlılardır və hər birinə zəruri tibbi xidmətlər göstərilərək ambulator müalicə üçün evə buraxılıb. Vəziyyətləri qənaət bəxşdir. Alimentar gastroenterokolitlə, yəni müəyyən qida məhsullarının qəbulundan sonra halsızlıq, qusma, diareya şikayətləri ilə 9 nəfər az yaşlı daxil olub. Burada onlara ilkin tibbi yardım göstərilib. Hal-hazırda vəziyyətləri yaxşıdır. Evə buraxılıblar. Heç bir ağırlaşma yoxdur. Məlumatımız da var. Soruşmuşuq valideynlərindən. Hamısı evdə Qida Təhlükəsizliyi Agentliyindən bildirilib ki, baş verən hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsi olub-olmaması ilə bağlı agentliyin mütəxəssisləri ilə müvafiq qurumların əməkdaşları tərəfindən araşdırmalara başlanılıb. Araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə məlumat veriləcək. Faktla bağlı araşdırma aparılır. Kamran Əskiparalı, Səs TV, Şəmkir.